Niye biz vaxtımızı öldürürük? Vaxt gedir, amma biz Allaha tərəf getmirik. Keçən il Ramazan ayından bu il Ramazan ayına bir il vaxt keçib. Biz nə qədər o bir ildə getmişik Allaha tərəf? Allaha çatmaq üçün biz heç tələsmirik. Bir yerə tələsən adam ora necə gedir? Əlin qolunu belə rahat, əlin qolunu sallaya-sallaya getmir ki. Təəssüf ki, biz Allaha tərəf elə gedirik. Kefimiz nə vaxt istədi, meylimiz nə vaxt istədi, ürəyimiz nə vaxt istəsə. Heç tələsmirik. Allah hər gün özümüzə dedizdirir ki, denən həyyə ələs-səla, həyyə ələl-fəla. Tələs Allaha tərəf getmək üçün, tələs namaza, tələs fəlaha, nicat tapmağa, xoşbəxt olmağa, tələs. Yəni gecikirsən, nə qədər vaxtın var ki? Sən gecikirsən, sənin o qədər də çox vaxtın yoxdur. Az vaxtda çox azuqa yığmalısan, tələs.